Herkese salam. Bugün sizə Filemin 3-cü kataloqundan olan sifarişlərimi təqdim edirəm. Zevvanın davamlı tanal əsası endirimliydi bu kataloqda. Kataloq qiyməti 14 manat 50 qəpik idi. Bu mənim deyil, ona görə aça bilməyəcəm. Füsimi rəngindədir. Əgər teksturasını, rəngini bilmək istəyirsinizsə, 3-cü kataloqun videosunda mən göstərmişdim. Özümdə də var bununla. Oradan baxa bilərsiniz. Zevvanın primeri bu məsamələri kiçikləşdirən kiçildən primerdir. Üzdə olan bütün çaş çıxmazlıqları və məsamələri gizlədir. Primer çəhra rəngindədir, dəri rəngindədir. Yəni, balaca olmama baxmayaraq qatı teksturadır. Ona görə də çox istifadə olunur. Və özüm üçün sumka götürmüşdüm. Clutch. Biraz böyük clutchdır. Outlet kampaniyasından 22 manat 50 qəpik idi. Məsləhətçi qiyməti ilə kataloq qiyməti deyil. 2 qulpu var. Birini kiçildib, öbürünü böyütmək olur ki. Belə bağlanır. Arxasında sepsiz belə bir cibi var. Sepi yoxdur bağlanmaq üçün. Yalnız qapağla bağlanır. Belə böyük, dərin içində sepli cibi var. Belə bir cibi var. Və iki dənə də telefon üçün, pullar üçün cibləri var. Logotip içəridədir. Ariflem yazılıb. Və bu da üstün cəhətdir ki, sumkanın üstündə markanın adı olmur. Bu qədər.